Salam əziz izləyicilər, biz sizlərlə bu gün baxırıq 4-cü sinif Azərbaycan dili Çınar Yayımlarının yarpaq testinə. Səhifə 65-də test 26. Bizim mövzumuz ümumiyyətli olmuşdu isim. İsmə aid bir çox xüsusiyyəti keçmişdik. Ümumi xüsusi olması, konkret mücərrəd olması, təkdə cəmdə olması. Bugün isə baxacaq biz ismin hallarına. İsmin bildiyimiz kimi 6 halı var. Adlıq, yiyəlik, yönlük, təsirlik, yerlik və çıxışlı halları. Deməli, uşaqlar, isimlər cümlə daxilində başqa sözlə əlaqəyə girərkən bəzi qrammatik şəkilçilər qəbul etməlidir ki, formacı dəyişə bilsin. Və bu dəyişməyə də hallanma deyilir. Bayaq saydıq, ismin 6 halı var. Və ismin adlı halı heç bir xüsusi hal şəkilçisi qəbul etmir. Biz belə deyəndə şagirdlər bəzən elə başa düşürlər ki, adlı hal ümumiyyətlə heç bir şəkilçi qəbul edə bilməz. Şəkilçi qəbul edə bilər, amma özünün xüsusi bir şəkilçisi yoxdur. Məsələn, burada baxaq, uşaqlar sözü adlı halda olacaq. Çünki burada xüsusi şəkilçi yoxdur, lar cəm şəkilçisidir. Buna aid edirik adlı hala. Amma yiyəli halın şəkilçisi var. Ün, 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 ün. Bu yiyəli halın şəkilçisidir və kimin, nəyin, haranın suallarına cavab verir. Daha sonra gəlir təsirli hal. Təsirli halında şəkilçisi var. I, i, u, ü. Kimi, nəyi, haranı suallarına cavab verir. Yönlük halın şəkilçisi a, ə, ya, yə. Kimə, nəyə, haraya suallarına cavab verir. Yerlik halın şəkilçisi da, də, kimdə, nədə, harda suallarına cavab verir. Və son olaraq da çıxışlı halın şəkilçisi dan, dən, kimdən, nədən, haradan suallarına cavab verir. Deməli, lüğətlərdə də isimlər adlı halda verilir. Məsələn, vətən, daş və s. kitab, sözlər dediyimiz kimi. Deməli, lüğətlərdə bu şəkildə verilir. Deməli, yiyəlik hal, uşaqlar, yiyəlik, sahiblik, aidlik bildirir. Yəni, mənası budur. Tutaq ki, qələmin. Baxın, buradan in şəkilçisi qəbul etdi. Bu, kimisə yiyəsidir. Yəni, qələmin yiyəsi var. Sonra yönlük hal adından da məlum olduğu kimi yön bildirir, istiqamət bildirir. Daha sonra gəlir təsirli hal. Təsirli hal isə hərəkətin hər hansı bir əşya üzərində icra olunduğunu bildirir. Yerlik hal adından da məlum olduğu kimi hərəkətin icra olunduğu yeri bildirir. Tutaq ki, kitabda maraqlı mövzular var. Yerini bildirdi ki, kitabda. Çıxışlı hal isə hərəkətin başlanğıc yerini və yaxud da çıxış nöqtəsini bildirir. Bizim isə ilk mövzumuz, burada yəni ilk testlərimiz aid olacaq adlı halı. Adlı halı bir də xatırladım. Adlı halın xüsusi bir şəkilçisi yoxdur. Adlı hal, deməli, kim nə hara suallarına cavab verir. Başlayaq birinci sualımızdan. Hansı isim adlı haldadır? Uşağı. Uşağı ı, i, u, ü dedi ki, təsirli halın şəkilçisidir. Bu getdi. Yəni, uşaq sözünə ı artırılıb, qı, qıya keçir. Körpüyə yönlük bildirdi. Baxın, körpüyə yön bildirdi. Körpü. Körpüyə doğru yön istiqamət bildirdi. Küçədən çıxıram. Çıxışlıq bildirdi. Çıxışlığın şəkilçisi gözlər. Baxın, uşaqlar, burada lər şəkilçisi var. Bu lər şəkilçisi siz çaşdırmasın. Axı, adlı halın xüsusi bir şəkilçisi yoxdur və bu lər şəkilçisi də sadəcə cəm şəkilçisidir. Yəni, digər bir hallara aidiyyəti yoxdur. Ona görə də variantımız olacaq D. Bir də oldu D. İki, hansı cümlədəki fərqləndirilmiş isim adlı haldadır? Zümrüdün, burada ün şəkilçisi nədir? Yiyəlik halın şəkilçisi, bu getdi. O evdən biraz tez çıxdı. Evdən. Dən çıxışlı haldı, bu da getdi.
Biz kitabxanadan gec qayıtdıq. Kitabxana dam-dam çıxışlı xal şəkildir. Fincan yerə düşdü. Fincan ümumiyyətlə sadə sözdür və xüsusi bir şəkildə qəbul etmədiyi üçün olacaq elə adlı xal. 3. Hansı isimlər adlı halda deyil? Deyildir, deyilir. Olmayanları seçirik. Səsini. Baxın, səs sözünə i şəkildisi, səsi, səsini. İ şəkildisi artırıldığı üçün bu olacaq təsirli hal. Getdi. Yəni, bunu daha doğrusu işarəliyirik. Bu aid deyil. Və cığırdan. Baxın, cığırdan. Bu da dan şəkildisi qəbul etdiyi üçün çıxışlı haldır. 1 və 2 deməli elə adlı halda deyil. Günəş və otaqlar sözləri isə adlı halda idi. Bizdə adlı halda olmayanı seçməyimizi istədiyi üçün A variantı olacaq. 4. Hansı cümlədə adlı halda olan isim yoxdur? A variantına baxıram. Qızlar səhnəyə çıxdılar. Burada qızlar elə adlı haldadır. Bu getdi. Çamadan ağır idi. Bu danı görüb çaşmayın. Çama sözü yoxdur ki. Çamadan ümumiyyətlə sadə sözdür. Çamadan da adlı haldadır. Belə getdi. Səmradan, baxın burada, buradakı səmra artıq sözün kökidir. Dan isə qrammatik şəkildir, yəni çıxışlı halın şəkildir. Kitabları, ı, təsirli halın şəkildisi. Alıb oxumağa başladım. Bunlar isə ümumiyyətlə isim deyil. Deməli, burada heç adlı halda olan isim yoxdur. C variantı deyil. Otaq qaranlığı idi, otaq. Bu, adlı halda olan isimdir. Deməli, 4-də oldu ki, 5-ə baxıram. Verilmiş isimlərdən neçəsi adlı haldadır? Yarış. Bəli. Hekayəni, i şəkildisi, yəni təsirli yalın şəkildisi var. Körpəyə yönlük bildirdi, yönlüyüm var. Səmadandan da çıxışlıqdır. Elə bir dənə. 5-də A. 6. Qoy əysin başını vüqarlı dağlar. Matəmi başlandı, böyük bir elin. Bəxtiyar Vahabzadənin bu misraları verilib bizə və deyir ki, şeirdə adlı halda olan neçə söz var. Deməli, əysin başını bunlar heç, çünki əysin heç, çünki bunlar isim deyil. Ümumiyyətlə, bizə isimlər lazımdır. İsimləri seçirik. Başını. Bu amma adlı halda deyil heç. Dağlar. Birinci sözümüz. Matəmi, burada demək, təsirlik haldadır. Elin, bu da yerlik haldadır. Bir söz elə, altıda da A. Bir söz. Buludlar səmada möhtəşəm görünür cümləsində altına xətt çəkilmiş isim haqqında səhv fikir hansıdır? Konkret isimdir, bu doğrudur. Konkretdə buludu görə bilirik, adlı haldadır, bu da doğrudur. Lar sadəcə cəm şəkilsidir. Mücərrəd isimdir. Xeyr, buludu görə bilirik axı. 7-də C, ahəng qanuna tabedir, doğrudur. 7-də oldu, deməli C. 8. Adlı halda olan və kar samitlə başlayan isim hansıdır? Deməli, körpüdən heç adlı halda deyil, telefonu adlı halda deyil. Qalır indi zəmbil nəfüstə, Z cingiltilidir, üstə, bəli, P hərfi. Kar samitdir və adlı halda olan sözdür. D variantı. 8-də D. Yəni, digər səhifəyə keçid edək. Baxıraq 9-a. Turist sözü hansı cümlədə adlı haldadır? Biz turistləri qarşıladıq. Turistləri təsirli haldadır. Təsir elədi. Turistlər bizdən sonra gəldilər. Bəli, burada adlı halda olacaq artıq. Heç bir xüsusi şəkildə artırılmayıblər də cəm şəkildir. Onlar turistlərdən müsahibə aldılar. Buradakı dən isə çıxışlı halın şəkildidir. Turistlərin əhvalı yaxşıdır. Bu da yerlik haldadır. 10. Verilmiş sözlər üçün ortaq xüsusiyyət hansıdır? Bənna və həkimini. Hər ikisinin adlı haldadır. Xeyir. Burada i şəkildisi var, baxın. Bu adlı haldadır bənna. Həkimini deməli təsirlikdir. İ var burada. I, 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 i. Getdi. Hər ikisinin mücərrəddir. Xeyir deyil. Heç biri mücərrəd deyil. Hər ikisinin xüsusidir. Xeyir, heç biri xüsusi deyil. Ümumi isimdir. Yəni,
Xüsusi olaraq bənnanın adı çəkilmir və ya həkimin adı çəkilmir. Hər isim canlı varlığa bildirir. Bəli, bu doğrudur. Onda D. 11. Hansı adlı halda deyil? Qəfəs, bal, tütək, bunlar adlı haldadır. Meşəyə yönlük bildirdi. A, ə. Nə var? Yəni, bu adlı halda deyil. 12. Hansı variantdakı sözlərin hər ikisi adlı haldadır? Zərgər, qanun, elə burada adı. Baxın, fil adlı haldadır. Almanı isə təsirlik. Arzu adlı haldadır. Dişini təsirlik. Daha sonra. Qələmdən çıxışlı haldadır. Biliyində yerik haldadır. Deməli, 12-də oldu elə A variantı. Sonra keçdik 13-ə. Verilmiş xüsusiyyətlərin hər ikisinə uyğun gələn isim hansıdır? Adlı haldadır və kim sualına cavab verir? Fuad. Bəli, adlı haldadır və kim sualına cavab verir? Leyla'ya yönlük bildirir. Qohumları təsirlikdir. Açar isə kim sualına cavab vermir? 13-də oldu A, 14. Verilmiş xüsusiyyətlərin hər ikisinə uyğun gələn isim hansıdır? Adlı haldadır və təkimlə leksik şəkilçi var. Nağıllar düzdür. Adlı haldadır. Amma leksik şəkilçi yoxdur. Burada qramatik şəkilçi var. Burun sadə sözdür. Şəkilçi yoxdur. Uşaqlıqdan. Bu isə adlı halda deyil ümumiyyətli. Gəmici, bəli, həm adlı haldadır, həm də kişi şəkilçisi, leksik şəkilçidir. Yeni söz düzəldir, yəni. 14A və 15. Hansı cümlədə adlı halda olan isim incə saitlə başlayır? Örpək sənə çox yaraşır. Buradakı söz örpəkdir. Bəli, elə incə saitlə başlayır. Ağac çox hündürdür. İncə deyil, qalındır. Əncirdən mürəbbə pişirdim. Əncirdən. Bu, ümumiyyətlə, adlı halda deyil. Çıxışlı haldadır. Və elanda hər şey yazılıb. Bu da yerlik haldadır. Da getdi. Səhifə 66-nı yekunlaşdırdı. Digər videolarımızda görüşərik. Hələlik.